bu boyda yeri təmiz qurudublar. Başlarını qurudublar. Yəqin ki, bina tikəcəklər, ya nə edəcəklər, bilinmir. Ağacları yandırıb yerində bina tikirlər. Təmiz qurudublar, yandırıblar. Video görüntüdə gördüyünüz sizsə Xırdalan şəhəridir. İzləyicimizin fərqli-fərqli tarixlərdə çəkib Patrul Azqaynar xəttinə göndərdiyi bu videolarda təxminən bir il əvvəldən burada zamanla ağacların yandırıldığı, müdaxilələr vasitəsilə qurudulduğu öz əksini tapır. Daha sonra məhv edilən ağacların yerində dayanmadan sürətli tikinti işləri başlayıb. Bugünə qədər də həmin tikintilər davam edir. Bu işə icazə verən, göz yuman, icra edən hörmətli şəxslər, sizin də, övladlarınızın da nəfəs aldığı bu ölkədə pula xatir hər yola əl atmaq olmaz axı. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS.